Salam dostlar, mən Eltar. Mən də Sofiq. Bugün sizlərlə mən də oyunu oynayacağam. Mən, gəlin başlayaq. Gördüyünüz kimi dostlar, Tofil Uddusa, onu salamat xanım dostlar. Gələn videolarda görüşənək, kanalıma abunə olub, like etməyi və buradakı bəyən tuşuna basıb bəyənməyi unutmayın. Bir gün sizlərlə mən Azərbaycan dili 5 mədliyindən səhifə 93-ü keçəcəm. Gəlin, indi isə başlayaq. Burada deyir ki, mətnə əsasən limon bitkisi haqqında nəyi demək olmaz? A. Söyən bitkidir, B. Yarpaqlar, tünç qırmızı rəngdədir, C. Çiçəklər sarıya çalır və may ayında çiçək açır. Burada biz söyən bitkidir yaza bilərik. Çünki burada deyir ki, nəyi demək olmaz? İndi isə gəlin, biz çalışma 3-ü həll edək. Burada deyir ki, əsərin ideyasını bir sözlə ifadə edin. Gəlin, indi isə biz bu əsərin ideyasını bir sözlə ifadə edək. Biz bura ancaq biz paxıllıq yaza bilərik. İndi isə burada gəlin 5-i həll edək. 5-də deyir ki, təmsildəki ağac və çiçək obrazlarını insan obrazları ilə əvəz edərək eyni mövzuda hekayəyi yazın. Mən bura belə yazmışam. Biri vardı, biri yox idi. Bir iki dost vardı. Bu dostlardan biri cılız və zəif, digəri isə güclü və qamətli idi. Güclü zəif, həmişə zəif, lağ idi. Ona yuxarıdan aşağı baxırdı. Onların digər dostları isə sanki zəif və güclüsüz olanlar naümid idilər. Düşünürdülər ki, belə getsə, o zəif olan dostları olduqca zəifləyəcək. Mən bu səbəbdən o zəif dostundan kənar gəzməyi düşündülər. Bir gün bu dostlardan güclü və nəhəng olanı dostlarını
işi düşdü. Kömək edə bilmərəm. Əslində o başqa şeydən qorxurdu. O özündən gözəl olanları onun gözü götürmürdü. Nailac qalan dostlar gözlərini başqa dosta tuturdular. Kiçik zərif dost tərəddüd etmədən onları qəbul etdi və beləliklə onlar nəhəng etibarsız olan yox, zəif etibarlı olanı seçdilər. Mən bunu belə yazmışam. Siz də bunu başqa cür yaza bilərsiniz. Gəlin, indi çalışma 6-nı həll edək. Qoy rənglə verilmiş sözlərin kökünü müəyyən edin. Ki, burada deyir ki, göy rənglə verilmiş sözlərin kökünü müəyyən edin. Nar şəkilçisi söz kökünün mənasını necə dəyişdirir? Biz bura naümid, nailac yaza bilərik. İndi isə gəlin biz 6-nın ikincisini həll edək. Bu sözlərin kökünə hansı şəkilçi altırılsa eyni mənalı söz alınır. Biz bura A variantlı, luhlü, B variantlılar, lər şəkilçisi, C variantı, D variantı, süs. Biz burada D variantı nişanlaya bilərik. Anar şəkilçisini başqa hansı sözləri artırmaq olar? Burada xoş, kiçik, təmiz, razı, sarı, şükür sözləri var. Biz bura xoş, təmiz, razı, şükür sözlərini qoya bilərik. İndi isə gəlin biz çalışma etdiyini həll edək. Burada deyir ki, uyğunluğu müəyyən edin. B, ədəb, na layiq, ba, məzə, antifaşist, a, anormal edə bilərik. İndi isə gəlin 8-ci edək. Müzakirə. Azərbaycan dilindən soyadları müxtəlif şəkilçilər vasitəsilə düzəlir. Of, Yev, L, Li, Lu, Lü, Zadə, Əkbərov, Tanrıverdiyev, Qaraxanlı, Dəmirli, Hüseynzadə. Bu soyad şəkilçilərin hansı türk mənşəlidir? Fikrinizi əsaslandırın. Burada Dəmirli, Hüseynzadə soyadları türk mənşəlidir. Sağ olun, salamat qalın dostlar. Gələn videolarda görüşəndək. Kanalıma abunə olub, like etməyi unutmayın. Soul is mine.